Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,7 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Yerləşdiyi yer Sabunçu rayon Zabrat kəsəbəsidir. 71 nömrəli məktəbə yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Sənədi bələdiyyə sənədidir. Qiyməti 48 min manat. Real alıcıya indirim mümkün. Daxil olaq evə. Kanalizasiya sistemi mərkəzidir. Qeyd etdiyim kimi məktəbə və bağçaya da yaxın məsafədə yerləşir. Qiymət 48 min manat. Bura dəhliz, dəhlizdən otaqlara paylanılır. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizdən solda qonaq otağı, qonaq otağından da digər otaqlara paylanılır. Qiymət 48 min manat. Dəhlizdən solda bir otaq, ikinci otaq. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat kəsəbəsində 71 nömrəli məktəbə yaxın məsafədə 1,7 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kanalizasiya sistemi mərkəzidir, sənədi, bələdiyyə sənədidir, qiyməti 48 min manat. Real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.